Ben geçen defa açıklamamda da vermişim. Yıksınlar. Orada bir hukuk idaresinin reisi koydular. Bu adam öyle dediğin o terter hadiselerinde tekkata başçılık ediyor. O milletin balalarının ölümünde eli var. Müdafiə Nazirliyində psixoloji problemi olanlar çoxdur. Tərtər hadisələrində millətin balalarına qıran şəxslərdən biri də polkovnik Elçin Əliyev olub. Bu sözləri mətbuat konfransı zamanı polkovnik Elnur Məmmədov bildirib. Daha sonra o qeyd edib ki, Zakir Həsənov Elçin Əliyevi işdən uzaqlaşdırmaq əvəzinə onu daha yüksək vəzifəyə təyin edib. Daha ətraflı video sujetdə. Şöbə rəisi olub. Adı nə idi? Demirəm adı. Niyə? Bir yerə vəzifəsini dedim, onu sən tapasın. Tərtər hadisələrində en... Ha. Polkovnik Əliyev Elçin tərtər hadisələrində təhqiqata o rəhbər gelir. Milletin balalarının qırılmasında rolu olan o. İndi də götürüb məclisə deyirəm, gizlətmirəm, götürüb İzahatında yazar ki, o vaxt məni qorxuzdular. Mən küstüm, getdim. Halbuki bir 70'e yaxın təhqiqatçı olub, onun işini o rəhbəri gelib. Cəmatın balalarının bölməsi işini o rəhbəri gelib. Amma ölçünü Zakir Həsənov neyini bilirsiniz? Təhqiqat şöbəsinin rəisidir. Uvolit eləyib, pensiyasını alır. Hərdən prezivat eləyib. Bir rank yuxarı vəzifiyə qoyub, İdarə rəisi eləyib. Sonra da qoyub hüquq idarəsinin rəisi ki, bu zibilləri öt bastır eləsinlər. İlkin eləyib, mən gizlətmirəm, işıqlandırın. Zakir Həsənovla, Nəcməddin Sadıqovun hərbi ərazilərdə tikdiyi binaların otaqlarının satılması işinə rəhbər kimində dayandırmam. İşinə rəhbərliyi eləyib. Qurdu, şimdi de Getmişəm, onu da qəbulunda olmuşam. Deyirəm, ha, qardaş, sən hüquqşünassan, sən mənim tərəfimdə olmalısan, hamısı var. Yoxu, Elnur müəllim. Yoxu, Elnur müəllim. Mən bilirəm, siz kambrik olanda da nə eləmişsiniz. Dedim, valla, mən də bilirəm ki, sən hərbikilərə, hərbi torpaqda Nazirlə Nəcməddin Tikyevləri satmışsan. Tərtər məsələlərində də birbaşa günahkar sənsən. Ama şimdi hele ki araştırma gider elə bilirsiniz bırakacaklar onu.